Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Qarabağda yaşamaq istəməyib, Ermənistanı kömək istəyənlərin köçü davam edir. Camaz Info məlumat verir ki, bugün səhər saat 6-ya qədər olan xəbərə görə Qarabağı tərk edən ermənilərin sayı 3000 nəfəri keçib. Hazırda da prosesin davam etdiyi qeyd edilir. Bu fotolar isə bugün səhər saatlarında Xan kəndinin mərkəzindən çəkilib, fotoşəkilin müəllifi fotoqraf David Qahramanyandır, şəkillər isə Reuters-ə məxsusdur. Agentlik yazır ki, insanlar kütləvi şəkildə şəhər mərkəzinə axışır, belə davam edərsə, bir neçə gündən sonra Qarabağda erməni qalmayacaq. Ermənilərdən fərqli olaraq, biz Azərbaycanlılar öz doğma yurt yuvamızdan bu qədər rahatlıqla çıxa bilməmişdik, 1 milyon insan öz evini ataraq qaçmaq məcburiyyətində qalmışdı. Hətta bəzilərinə qaçmaq üçün ermənilər aman da verməmişdilər. Məsələn, Xocalıda 613 uşaq, böyük, qoca, cavan, yaşlı qətlə yetirilmişdi. Qaradağlı, Ağdaban, Malıbəyli. Kərgicahan faciləri də həmçinin eyni qaydada erməni vəhşiliyinin qurbanı olmuşdu. İndi iki tək bir cüt foto paylaşıb, ermənilər incidilir deyən bu yaramazlar, vaysınmasınlar, gedib dua etsinlər ki, Azərbaycan xalqı erməni deyil, ermənilər kimi vəhşilik etmirlər və bu xarakterlərində yoxdur. İnsanlar Ermənistana gedən zaman avtobus və yük maşınlarına əşyalarını yükləyirlər. Ermənistana çatan qaçqınlar Reuters agentliyinə bildiriblər ki, onlar separatçı dövlətlərinin tarixinin bitdiyinə inanırlar. Heç kim geri qayıtmır, bu qədərdir, Ermənistanın sərhəd şəhəri Qorisə çatan Anna Agopyan Reuters agentliyinə bildirib. Qarabağ mövzusu indi bir dəfəlik bitdi, məncə. Ermənistana çatan üç uşaq anası Sibuhi az yaşlı qızını qucağına alaraq göz yaşları töküb, hər şeyi orada qoyub getdim, dedi. Minlərlə qaçqın üçün hazırlıq görən Ermənistan hökuməti bildirib ki, bazar ertəsi səhər saat 5-ə Qarabağdan 2900-dən çox insan Ermənistana keçib. Etnik erməni rəhbərliyi Qarabağı tərk etmək istəyənlərin hamısı gedə bilməyənə qədər yerində qalacağını bildirib. Bu arada onlar sakinləri yolları sıxışdırmaqdan çəkinməyə, yaralıların təxliyəsinə imkan verməyə çağırıblar.